Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanın əməkdar artisti, xüsusunun xalq artisti Tamila Ağamirova 94 yaşında vəfat edib. Biri az axşam az istinadən verdiyi xəbərə görə bu barədə Romin teatrından bildirilib. Qeyd edək ki, Tamila Ağamirova 1928-ci il mayın 21-də Bakıda anadan olub. Bakı Teatr Məktəbi və Mxat Məktəb studiyasını bitirib. 1952-ci ildən Romen Moskva Musiqili Dram Teatrının qabaqcıl aktrisası olub. Dünyada yeganə olan Qaraçı Teatrının səhnəsində bir çox parlaq obrazlar canlandırıb.